Летит на деревьях персики гранат, словно в дивной сказке Ереван цветет, а его увидит, вместе запоет. Ай, Джан, Ереван, родина моя! Ай, Джан, ай, Джан, милый Ереван! Ай, Джан, ай, Джан, милый Salam mənim əzizlərim. Deyirlər, dərman öz işindədir. Çax-çax başaldadır. Yəqin xəbəriniz var xəbərdən. Ayın 8-də Yeni Azərbaycan Partiyası İlham Əliyevin namizədliyini rəsmi olaraq prezidentliyə irəli sürdü. Xəbəriniz var. O da öz növbəsində borçlu qalmadı. Ürək dolusu partiyanı. Daha doğrusu desəm, bu quldur yuvasını bəs deyincə təriflədi ki, təriflədi. Onun keçdiyi o şərəfli, əslində isə şərəfsiz yoldan danışdı. Daha sonrasa, bu partiyanın və şəxsən onun özünün müdrik rəhbərliyi altında Azərbaycanın güya gündən günə çiçəklənməsi haqqında boyat nağıllarını təkrar edərək, nəhayət, bir daha əmin etdi ki, Yerevanı, Göycəni, Zəngəzuru geri alacaq. Diqqət yetirin, bu dəfə prezident Qarabağın heç adını belə çəkmədi, özünü elə apardı ki, güya Qarabağ artıq alınıb, indi məqsəd Yerevanı geri almaqdır. Bəs səbəb nə idi? Cavab verirəm. Axı ötən dəfə prezidentliyə namizədliyini irəli sürəndə və ondan əvvəl və sonra da İlham artıq dəfələrlə bəyan edib ki, bu dəfə Qarabağı geri alacaq. Ona görə də bu dəfə də Qarabağdan danışsaydı, ha? Onda hətta yapın qurultay iştirakçıları arasında onu düzgün başa düşməyən taplardı. Taplardı. Və nəticədə xırım-xırım bığıqları altında gülümsəyən, istehza edən dodaq büzənlərin surətlərini televiziya ekranlarına görə bilərdiniz, düşə bilərdi. Ona görə də Qarabağ yaddan çıxdı, yaxşı da oldu yaddan çıxdı, növbə Yerevanı geri almağa çatdı. Amma bu geri almağın real həyatda nə mənə şey olmasına gəldikdə, İlham Əliyev həmişə olduğu kimi, nədənsə öz hökumətini atdığı o real addımlardan deyil, bu geri almağın konkret vaxtını, tarixini elan etməyə əvəzinə, bu mövzuda yazılan elm əsərlərdən, çəkilən filmlərdən, keçirilən təqdimatlardan, təşkil olunan sərgilərdən danışmaqla kifayətləndi. Prezident bir daha dedi ki, Yerevan bizim tarixi torpağımızdır və biz Azərbaycanlılar ora qayıtmalıyıq.
Sonra onu da vurguladı ki, bu bizim siyasi ve strateji məqsədimizdir. Ve biz mərhələlərle bu məqsədə yaxınlaşmalıyıq. Beləliklə, mənim əzizlərim, məlum oldu ki, İlham Əliyevin strateji məqsədi torpaqları geri qaytarmaq yox, həmin məqsədə mərhələlərlə yaxınlaşmaqdan ibarətdir. Beləliklə, bax, bu kişiciyəz 15 ildir ki, ha, o məqsədə yaxınlaşır, yaxınlaşır, amma heç cür yaxınlaşa bilmir ki, bilmir. Siz də məni bağışlayın, deyirəm, bu bambalı İlham Əliyev deyəsən, mənim xalqımı lap öz yekə burnuna doluyur. Ay kişilər, deməkdənsə ki, gəlin yaxşıca götür qoy edək. Görək bu dövləti dağıtmaqdan, bu bədbət xalqı aclıqdan, soyuqdan, səfalətdən necə qurtarmaq olar? Bu da oturub Yerevan almaqdan dəm vurur, ay başınıza dönüm. İlhamın bu puç, bu mənasız bəyanatlarından sonra bütün dünya deyir ki, o, təkcə özünü yox et. Həm də bu zavallı dövləti bir dərin quyunun dibinə atmış oldu. Amma görün, onun quyruq bulayanları nə deyir? Götürək elə Əliyevlərə yaltaqlana, o deputat olmuş Elman Nəsirov. O deyir ki, sən demə, Azərbaycan prezidenti Yerevanın Zəngəzurun Göycənin geri qaytarılması məsələsini gündəmə gətirirsə, bu Azərbaycanın son dərəcə güclənməsinin ifadəsidir. O belə düşünür ki, zəif dövlət məsələni belə ortaya qoya bilməz. Ölkə başçısının bu məsələni siyasi strateji məsələ səviyyəsinə qaldırması mühüm addımdır və Azərbaycanın mövqeyini gücləndirir. Ay, sənin başına yekə bir daş düşsün. Bizim Gəncəbasarda belə şeyləri gücün ifadəsi yox ha. Adi arvad söhbəti. Arvad danışığı hesab edirlər. Kişinin və ya dövlətin gücü sözdə olmaz axı. Əməldə olar axı. Ay, başınıza dönüm. Əməldə. Belə deyə-deyə bu dövləti xoruza yük eləmsiniz. Daha bir şey qalmayıb. Qalmayıb. Bir nəfər yekəbaş politoloq da var Bakıda. Adı Arzu Nağıyevdir. Saçı saqqalı ağarıb. Amma abır həya deyilən bir şey yoxdur. O da deyir ki, Azərbaycanın mövqeyi Ermənistanı yaman qorxuya salıb. Seçkilərdən sonra mühüm siyasi dəyişikliklər bu durğun vəziyyət aradan qaldıracaq və yeni dönəm başlayacaq. Yəni Azərbaycan bayrağı, təkcə Xankəndi, Şuşada deyil, Zəngəzurda, Göycə və İravanda dalğalanacaq. Ay mənim əzizlərim, əgər bu həqiqətən inanmaq istəyirsinizsə ki, bu Nağıyevdə vicdan deyilən bir şey qalmayıb, onda açın arxivləri, görün əvvəlki prezident seçkiləri ərəfəsində o hansı sözləri deyib. Açın arxivləri. Onda görərsiz ki, təqribən eyni sözləri deyib, ay sizə qurban olum, eyni sözləri. Bunlar öz yekə qarınlarının xətrinə Allahın qorxusunu da unudublar, ey. Hey, bu xalqın kürəyinə yalan, palan döşəməkdən, ilhamı tərifləməkdən yorulmaq bilmirlər, ha. Yorulmurlar. Amma bizim məqsədimiz İlham Əliyev haqqında danışmaq deyil. Daha doğrusu, qoy İlham Əliyev Yerevana getməyində olsun, görək məmləkətdə daha nələr baş verir. Söhbətimin əvvəlində dediyim xalq məsəlini bir daha yada salsaq, onda deməliyəm ki, İlham həmin o çaxçaxdır ki, ancaq baş ağrıtmaqla məşğuldur.
baş ağrıtmaqla. Dəyirmanın işini görənsə, onun sevimli xanımı mehribandır. Çünki bizim Fəxrəddin müəllimin qeyd etdiyi kimi, hazırki prezident seçkilərinin əsas intriqası nə onların konkret hansı tarixə keçirilməsi, nə vaxtından qabağa çəkilməsi, nə də başqa daha kimlərin onlarda iştirak etməsi deyil. Yox, əsas məsələ Mehribanın həmin seçkilərdə iştirak edib etməməsidir. Bu belədir. Ona görə də mənim əzizlərim, çax-çax ilhamı qoyuram bir kənara, çünki o çoxdan bizim hamımızın zəhləsini aparıb, keçirəm dəyirman Mehribana. Görək bu çax-çax baş ağrıdan vaxtı Mehriban hansı çayların suyunu çəkib gətirir ki, öz dəyirmanını işə salsın. Ay mənim əziz xalqım, gəlin bu yerdə yada salaq ki, 2 il bundan əvvəl referendum elan edən İlham Əliyev mərhələlərlə hansı strateji məqsədlərə yaxınlaşmaq istəyirdi? Onun öz xanımını birinci vitse-prezident təyin etməsi nəyə lazım oyun idi? Nəyə lazım? Onda yada salaq ki, hökumətin pullu nökərləri, yəni siyasətçiləri və politologları prezidentin həmin addımının vacibliyini əsaslandırarkən hansı dəlillər gətirir? Onu necə əsaslandırırlar, ay başımıza dönüm? Hamısını sadalamaq fikrində deyiləmi? Təkcə onu deyim ki, çoxları deyirdilər ki, dünyada, regionda və Azərbaycanın öz daxilində hadisələr o qədər surətlə və o qədər müəmmalı surətdə inkişaf edir ki, hər an fors-major vəziyyət, yəni qəmbərqulu ortaya çıxa bilər. Qəmbərqulu. Yəni, hansısa səbəblər ucbatından İlham Əliyev prezident kürsüsü ilə vidalaşmalı ola bilər. Ona görə də İlham hər ehtimala qarşı arvadını bu vəzifəyə təyin edir ki, özü getsə də qoy hakimiyyət onun ailəsinin əlində qalsın. Həmin referendumdan sonra keçən müddət ərzində dünyada, regionda və Azərbaycanın öz daxilində baş verən hadisə və proseslərin inkişaf surəti və müəmmalı xarakteri nəinki zərrə qədər azalmayıb, əksinə daha da artıbdır. Daha da artıb. Ona görə də bilin, agah olun. İlham Əliyevin seçkilərin tarixini 7 ay irəli çəkməsi, onları aprelin 7-sinə təyin etməsinin əsas səbəblərindən biri məhz həmin o bədnam qəmbərquludur. Bir daha bizim Fəxrəddin müəllimin qeyd etdiyi kimi, ötən müddət ərzində İlhamın öz kürsüsü ilə vidalaşma ehtimalı o qədər böyüyüb, o qədər böyüyüb ki, o seçkilərin keçirilməsini daha 7 ayda gözləyə bilməz. Gözləyə bilməz. Ona görə ki, o öz məhdud ağlıyla gözəl başa düşür ki, oktyabr ayına dək bu məmləkətdən çox sular axa bilər. Çox sular. Sellər gəlib onu öz ağuşuna alaraq sonsuzluğa apara bilər. Həm də dərd ancaq İlhamın öz dərdi deyil ha. Axı, ay başınıza dönüm. Ən böyük dərd odur ki, İlham prezident kürsüsünə vida deyən kimi onun ailə üzvləri, o sevimli arvadı və qızları, yeganə xəstə oğlu və daha bir sıra başqalarını da Səddam Hüseynin ya Qəzzəfinin aqibəti gözləyir. Bu belədir. Heç şübhəniz olmasın ki, səbri, hiddəti coşub daşan bu cəmaat əlində fürsət düşən kimi Əliyevlərin hamısını ayaqlar altına salaraq onları dəli öküz kimi tapdalayacaqlar. İlham Əliyev bunu gözəl başa düşür, əla başa düşür. Buna görə də nəyin bahasına olursa olsun,
O prezident kürsüsünü ya özelinde saklamalı ya da onu heç olmasa arvadı Mehriban'a ötürmelidir ki onun aile üzvləri məhv olmaq təhlükəsindən müvəqqətə də olsa sığortlanana bilsinlər. Neyse. Bu artık bir inkar olunmaz faktır ki, İlham prezident seçkilərini aprel ayının 11-nə təyin edib, üstəlik öz namizətliyini də irəli sürübdü. Amma nə olsun ki? Axı kim İlhama zəmanət verər ki? Verə bilər ki, seçki gününə qədər həmin o bədnam qəmbər qulu ortaya çıxaraq, İlhamı yarı yolda qoymayacaq. Kim təminat verə bilər ki, günlərin bir günü küçədən keçəndə bir daş İlhamın başına düşməyəcək ya da o nəqafil bir gülləyə tuş olmayacaq. Hər şey ola bilər, mənim əzizlərim, hər şey. Ona görə də bir daha təkrar edirəm ki, bu seçkilərin əsas intriqası Mehribanın onlarda iştirak edib etməməsidir. Biraz da dəqiq desəm, Mehriban hökmən bu seçkilərdə iştirak etməlidir ki, işte şayət İlhamın başına bir iş gələrsə, onda qoy prezident kürsüsü bir başqasına qismət olmasın. Əliyevlərin öz əlində qalsın. Öz əlində qalsın. Belə başa düşürəm ki, fikrimi sizlərə çatdıra bildim, mənim əzizlərim. Amma dərd burasındadır ki, bununla məsələ heç də bitmir ki. Axı İlham açıq-aşkar cəmaata deyə bilməz ki, qarşıda onu qəmbər qulu gözləyir. Ona görə də o öz xanımın, Mehribanın namizədliyini paralel surətdə irəli sürür. Bax, belə olsa, onda Azərbaycanda elə bir panika başlayar ki, hətta Heydər özü belə qəbirdən xorxlayıb çıxsa, cəmaatı küçələrdən yığıb yığışdırmaq olmayacaq. Təqribən son 50 ildə bu cəmaata qan udduran Əliyevlərin uşaqdan böyüyə hamısını süpürüb Kaspi dənizinə tökəcəklər. Bu tərəfdən də kürdlər öz silahlı dəstələrini çəkib İlhamın üstünə cumacaqlar. Özləri onun işini bitirəcəkləri, özləri. Axı, neçə illərdir ki, Kürt klanının nüfuzlu nümayəndələrini hakimiyyətdən uzaqlaşdırmaq haqqında söz söhbətlər gəzir. Yəni, İlham açıq-aşkar Mehribanın namizətliyini irəli sürsə, onda varlı və nüfuzlu kürdlər onu hop deyib udacaqlar. Yerlər. Sonra da cəhənnəmə ki, ölmək-ölməkdir, bəs xırıldamaq nə deməkdir? Nə olursa olsun, təkcə Mehriban prezident olmasın. Nəhayət, burada çoxlarının heç ağına gəlməyən, gəlsə də onu dillərinə gətirməkdən qorxan bir məsələ də var. Bu, hakimiyyətin öz mahiyyəti ilə bağlıdır. Məsələ burasındadır ki, İlham Əliyev hardan bilə bilər ki, Mehribanın namizətliyini irəli sürsə, onda seçki gedən günlərin bir günündə arvadı özü həmin o qəmbər qulunu onun üçün yaratmayacaq. Şər deməsən, xeyir gəlməz deyirlər axı. Tarixdə azmı arvadlar nəinki ərini, hətta öz doğma balasını da öldürüb ki, təki taxtı tac ona qismət olsun. Az olur. Sizlərə tez-tez haqqında danışdığım Kösəm Sultan Mər öz oğlunun ölümünə qol qoymadı ki, hakimiyyət başına qalsın. Hər şey ola bilər, mənim əzizlərim. Ona görə də İlham Əliyev qalıb iki odun arasında. Bilmir ki, nə etsin? Necə etsin ki, həm öz başı salamat qalsın, həm də hakimiyyət onun ailəsinin əlində qalsın. Başqasına keçməsin. İt ürən tərəfə gedir, itlər onu qapıb, tikə-tikə parçalayır. İşıq gələn tərəfə gedir, qaranlıq və zülmət aşıq olduğundan gözləri bərələ qalır.
Bu dediklerimin hamısı ilham hakkındadır əzizlərim. Bəs mehriban başına taş düşmüş neyləsin? Neyləsin? O necə etməlidir ki, nə şiş yansın, nə kebab? Yəni, nə cəmat panikaya düşməsin? Vay dədən, vay! İlhamın qəmbər qulusu var. Nə də kürtlər panikaya düşməsin ki, vay dədən, vay! Onların cəlladı mehriban gəlir. Necə etsin? Nəhayət, mehriban necə hərəkət etməli, çıxış yolunu nədə tapmalıdır ki, nə də əri ilham ondan şübhəyə düşməsin. Bax bu yerdə görünür bədnam o sovet təcrübəsi mehribanın imdadına çatır. Sovet təcrübəsi. Yaşlı adamlarımız yaxşı xatırlayırlar ki, sovet hökuməti çox vaxt öz tale yüklü qərarlarını dırnaqarası geniş xalq kütlələrinin təşəbbüsü və təkidi ilə qəbul edirdi. Yəni demək istəyirdi ki, güya xalq belə istəyir, xalq. Ona görə də mehriban, ötən verilişlərimizdə sizə geniş məlumat verdiyim həmin o dinsiz, imansız Hacı Əbdülü yenə də ortaya atıb. O da son günlər Mehriban Əliyevaya dırnaqarası xalq məhəbbətindən heydən vurur. Danışır ki, danışır. Özdə elə inamla danışır ki, güya ondan, onun başına yığılan, başına o cındırından cin hürkən bir neçə məştağalı ölüvay qocadan başqa, heç kim başa düşmür ki, torbada pişik var. Gəlin görək, Hacı Əbdül bu dəfə nə deyir? O deyir ki, bizi fırtına və bəla gözləyir. Və bizi sağ salamat yalnız və yalnız iki nəfər, ikicə nəfər, Cənab İlham Əliyev, Mehriban xanım Əliyevanın birgə rəhbərliyi qurtara bilər. Və bu fikrini onunla əsaslandırır ki, sən demə, bu iki istedadlı gənc, yəni İlham və Mehriban, Heydər Əliyev kimi dünya dahisinin süfrəsində çörək kəsiflər. Payat onunla. Hacı Əbdül. Belə çıxır ki, ha, İlhamla Mehriban Yuri Gagarinlə bir süfrədə çörək kəsmiş olsaydılar, onda onların ikisi də kosmonavt olub Marsa uçmalıydı. Hə? Beləliklə, birincisi Hacı Əbdül də itiraf edir ki, qarşıda İlham Əliyev həqiqətən həmin o dediyim force major, yəni qəmbər qulu gözləyir. Bununla da Hacı Əbdül öz quş beyni ilə əslində İlham Əliyevin son 15 ildə dediklərini, xüsusilə də yapın son qurultayında verdiyi bəyanatların hamısını yerli diblə alt üst etdi. Yerli diblə. Axı, İlham deyir ki, Azərbaycanın vəziyyəti o qədər gözəldir ki, biz artıq Yerevanı almağa hazırlaşırıq. Amma bu Hacı Əbdül deyir ki, nə Yerevan, nə Göycə, yadınızdan çıxarın bunları. Azərbaycanı fırtına, bəlalar gözləyir. Hacı Əbdül demək istəyir ki, 25 ildə 25 qarış torpaq ala bilməyən əhalinin böyük əksəriyyətini dilənçi həyatında məhkum edən pensiyacıya ayda 119 dollar pensiya, müəlliminə ayda 209 dollar maaş verən xalqın 100 milyardlarla zərvətini oğurluyub, xarici banklarda saxlayan, rüşvəti dövlət ideologiyasına çevirən Əliyevlər Azərbaycanı fəlakət həddinə çatdırmışlar. Bax, budur əsas söz, ideya. İkincisi, bu bədbəxt oğlu elə danışır ki, güya indiyədək Azərbaycanı idarə edənlər İlham Mehriban cütlüyü yox, bambaşqa adamlar olub, ay başımıza dönüm. Axı bunu körda bilir ki, Azərbaycanı fırtına, bəlalara düçar edənlər məhz Heydər Əliyevin süfrəsində o çörək kəsmiş, həmin o İlham və Mehriban olub, o haram çörəyi kəsmiş. Madam ki belədir,
Onda bu cütlük Azərbaycanı fırtına və bəlalardan necə qurtara bilər, hə? Necə? Qurtaran idilər, qoy indiyə də qurtaraydılar da. Hələ onu demirəm ki, yaxşı idarə etsəydilər, Azərbaycan heç bir fırtına və bəlaya düşər olmazdı axı. Olmazdı axı. Buradaca bir məsələni də qeyd edim ki, Hacı Əbdülün həmin o iclasında iştirak edən bir məştağalı daha irəli gedərək, tarixən Bakı, Bakı kəndlərinin ölkəmizin inkişafında, dövlətçiliyin qorunmasında misilsiz xidmətləri haqqında ürək dolusu danışıb. Ürək dolusu. Mən şəxsən həmin o xidmətlərin nədən ibarət olduğunu bilmirəm. Ancaq onu bilirəm ki, Bakılıların Azərbaycan dövlətçiliyinə yeganə xidməti indiyədək ondan ibarət olub ki, onlar 1992-ci ildə öz yeznələri Ayaz Mütəllibovu sözün həqiqi mənasında keçi qiymətinə sataraq Azərbaycanın Əliyevlərin işğal altında düşməsində müstəsna rol oynayıblar. Müstəsna rol. Nəhayət, üçüncüsü. Hacı Əbdül İlhamı tərifliyə-tərifliyə bu tərəfdən də Mehribanın namizədliyini irəli sürməyin vacibliyini ön plana çəkir. O deyir, biz xahiş etmişik ki, əgər İlham Əliyev öz namizədliyini verərsə, qoy onun xanımı, xalqın fədakar, zəhmətkeş qızı, Mehriban xanım da müstəqil surətdə namizədliyini verməsi üçün bir prezident və ailə başçısı kimi icazə versin. Fərq etməz, hər hansı birisi qalib gələrsə, xalq üçün nicat yoludur. Bugün biz İlham Əliyev cənablarına, onun xanımına müraciət edirik. Milyonlarla insanın qəlbinin səsini onlara çatdırırıq. İnanırıq ki, prezidentimiz növbədən kənar seçki sərəncamını verməklə çox düzgün, müqayisə və müzakirə olunmaz qərar qəbul edib və bu seçkilərdə nəinki Qafqazın, nəinki Şərq müsəlman aləminin, bizim fikrimizcə dünyanın ən nüfuzlu xanımı Azərbaycan xalqının qayğı keş, fədakar, qətiyyətli qızı Mehriban xanım Əliyevanın seçkilərdə iştirakını təmin etməklə öz dəmir iradəsini bir daha nümayiş etdirəcək. Mən elə gəlir ki, bu Əbdül kişinin dünyadan heç xəbəri yoxdur başımıza dönüm. Olsaydı, onda Mehribana qətiyyətli deməzdi axı. Çünki onun yeganə qətiyyəti mənim əziz xalqımın öz əri və qızları ilə birlikdə daim qayrət etməkdən ibarət olur. Ona fədakar deməzdi axı. Çünki onun yeganə fədakarlığı ondan ibarət olub ki, oğurladığı pulları dünyanın hər yerində öz ailəsini, şəxsən özünü reklam etməyə, bir də özünə kosmetik əməliyyatlar etməyə xərcləyib. Qayğı keş deməzdi, çünki onun qayğı keşliyi ancaq və ancaq öz ailəsinə münasibətdə üzə çıxıb. Bu necə qayğı keşdir ki, ha? Mehriban özü utanmaz utanmaz bəyan edir ki, ölkədə bu qədər şəhid ola ola, indiyədək bir dəfə də olsun ağlamayıb. Belə qətiyyətlilik, belə fədakarlıq, belə qayğı keşlik olmaz. Olmaz mənim əzizlərim. Hacı Əbdül heç olmasa Allahdan qorx, Hacı Əbdül. Qorx Allahdan. Amma əsas məsələ hələ bunda deyil. Ondadır ki, bu zaman Əbdül kişi təklif edir ki, seçkidə ikinci yer tutacaq şəxs COVID-19 prezident olsun. Görün, mən ona nə deyirəm? Əlinin papağının vəlinin başına qoymaq istəyirsən, vəlinin papağını da əlinin başına. Hə? Bəs sən hələ bilmirsən ki, ha, toplananların yerini dəyişəndə cəm dəyişmir. Bilmirsən. Nə fərqi var? Keçələsən, ya Həsən keçəl. Hı? Onların ikisi də bir bezin qırağıdır. Ay Hacı Əbdül. Ay Hacı Əbdül.
Kimi aldatırsan ay zalim oğlu? Kimi? Mənim əzizlərim, mən əlbəttə ürəyimin ən dərin köşələrində bu zavallı Əbdül kişini yaxşı başa düşürəm. Bilirəm ki, o və həm də onun mehribanı öz ürəyində fikirləşirlər ki, əgər belə desək, bəlkə də rəqibləri bir təhər aldadıb başlarının altına yastıq qoya bilər və beləliklə də prezident kürsüsünü ələ keçirə bilərik. Amma daha bilmirlər ki, onların fikirləşdiyi avam adamlar tək məşdağada, bir də mehribanın babası Mircəlal Paşayevin bir vaxtlar köçüb gəldiyi nəmində ola bilər. Mənim əziz xalqım, bu yerdə bir neçə kəlmə deyim Hacı Əbdülün keçmişindən. Bu, o Hacı Əbdüldür. 1992-ci ildə parlamentdə deyirdi ki, ay cəmaat, siz burada əl qatmışsınız bir-birinizə, amma xəbəriniz yoxdur ki, Hacı Leylək gəlir. O hamınızı bir-bir dənləyəcək. Hacı Leylək deyəndə o, Heydər Əliyevi nəzərdə tuturdu mənim əzizlərim. Heydər Əliyev. Ona görə də deyirəm ki, insafsızlı olardı. Əgər desəydim ki, Hacı həmişə yalan deyir. Arada bir düz söz deməyi də olur. Olur. Daha dəqiq desəm, Hacı Əbdül yalan deməyi son vaxtlarda öyrənir. Onun bu son bəyanatlarında da çoxlu yalanlarla yanaşı, bir həqiqət də var. Bu həqiqət Azərbaycanı gözləyən fırtına və bəlalardır. Fırtına və bəlalar. Sizlərə məsləhətim budur ki, onun bu sözlərinə doğrudan da inanasınız. Azərbaycanı həqiqətən fırtına, bəlalar gözləyir. Həm də mənim doğma vətənimin ən böyük bəlası, ən böyük fırtınası məhz Əliyevlərdir. İlham Mehriban, inanın mənə və özünüz öz başınıza çarə qılın. Qoy İlham Yerivanı, Mehribansa prezident kürsüsünü yuxusunda görməyində olsun, onlardan sizin canınıza fayda gəlməz. Siz özünüz bu mənfur ailənin zülmündən azad olmaqla özünüzə gün ağlaya bilərsiniz. İlanın ağına da, qarasına da lənət. Salamat qalın mənim əzizlərim. Allah yardımçınız olsun. Yerevan, moy milyi, dorog mne vsegda. Voy чудесный воздух и твоя вода. Я рожден счастливым среди этих гор. И люблю дудухи и застольный хор. Ай, Джан, Ереван, родина моя. Ай, Джан, ай, Джан, милый Ереван. Старые лачуги отошли в туман, зеркалом гранита блестит Ереван. Радуются взоры парками, дворцам, кто сюда приедет, убедится сам. Ай, Джан, Ереван, родина моя! Ай, Джан, ай, Джан, милый Ереван! Севана смотрит на Арарат, видит на деревьях персики гранат. Словно в дивной сказке Ереван цветет, а его увидит, вместе запоет. Ай, Джан, Ереван, родина моя! Ай, Джан, ай, Джан, милый Ереван! Sen de gel ona hal.
ve Hayat programının muhterem izleyicileri merhaba. Geçen sefer olduğu gibi bu haftada Türk Silahlı Kuvvetleri tarafından yürütülmekte olan Afrin Harekatı'na değineceğiz. Bugün harekatın 26. günü. Bugüne kadar Türk Silahlı Kuvvetleri 70 teröristin öldürüldüğünü, 1000'i aşkın teröristin ise yaralandığını, buna karşın Türk askerlerinin çatışmalarda dün itibariyle 31 şehit verdiklerini açıkladı. Yaralı Türk askerleri hakkında herhangi bilgi yok. Harekatı izleyen basın mensupları çatışma bölgesine yaklaştırılmıyor. Yani onlar çatışmalardan haber verirken sınırda, Türkiye'nin Suriye sınırında bekletiyorlar. İçeri girip askerlerle görüşmek, konuşmak tabii yasak. Yani bu verilmiş olduğumuz bilgiler resmi bilgiler. Çatışmalar hala Afrin dolaylarında sürdürülüyor. Özgür Suriye ordusu ile birlikte hareket eden Türk birlikleri Afrin'e sadece 6 ila 8 kilometre yaklaşabilmiş durumdalar. Yani harekat çok yavaş ilerliyor. Bunun Afrin civarındaki arazinin dağlık ve ormanlık olmasından kaynaklandığı belirtilmekte. Yani Türk Silahlı Kuvvetleri fazla zayiat vermemek için bir hayli temkinli davranıyorlar. Bu arada direnişe geçmiş olan Kürt grupları da sınırdaki Türk kasabalarını roket atışına tutuyorlar. Verilen bilgilere göre bu atışlar sırasında 7 Türk vatandaşı ölmüş, 113 vatandaş da yaralanmıştır. Afrin harekatının oldukça yavaş ilerlemesinin bir başka sebebi de 3 Şubat'ta cumartesi günü İdlib'de düşürülmüş olan Rus uçağıdır. Teröristler tarafından düşürülen bu uçak düşürüldükten sonra Suriye'deki Rus askeri komutanlığı tüm uçuşları Suriye hava sahasında yasaklamış. Bunun üzerine Türk Hava Kuvvetleri Afrin'e doğru harekete geçmiş olan Türk kara birliklerini desteklemekten kaçınmıştır. Rusya, Suriye hava sahasındaki uçuşlara dün izin verdi. Ancak Türk birliklerinin Afrin'e girmesi pek de kolay olmayacak. Aylar sürebilir. Buna karşın Avrupa Birliği harekatın derhal durdurulmasını istiyor. Aynen Amerika Birleşik Devletleri gibi. Türkiye ise Afrin'den sonraki hedefin Menbiç olduğunu ısrarla vurguluyor. Amerika Birleşik Devletleri Dışişleri Bakanlığı Afrin harekatının IŞİD'le mücadeleyi zora sokacağını, Amerikan askerlerinin emniyetini tehlikeye atacağını bildirirken, Pentagon da Türkiye'nin Menbiç'ten çekilin aksi takdirde vururuz ikazlarına karşın Menbiç'ten çıkmayacağız cevabını vermiştir. Hatta Amerikalı bir general Menbiç'ten bizi vururlarsa çok sert karşılık görürler tehdidinde bulundu. Erdoğan dün
Amerikan generalini cevaben bunlar Osmanlı tokatı yememiş olmalı dedi. Fakat Amerikan Kongresi Kürt güçlerine yarım milyar dolar yardım kararı aldı. Bugüne dek Kürt güçlerine 4900 tır yüklü silah yardımı yapan Amerikalılar şimdi de para yardımı yapmaya hazırlanmakta. Belirtilen bu yarım milyar dolar ileride 3 milyara kadar çıkabilecek. Ayrıca Amerika Birleşik Devletleri Menbiç'te iki askeri üs inşa etmeye hazırlanıyor. Biri zaten Şah Süleyman Türbesi'nin bulunduğu topraklarda inşa edilmiş durumda. Amerikan Özel Harekat Birlikleri bütün bunların yanı sıra Menbiç'te Kürt güçleri ile birlikte nöbet tutmakta, devriye gezmekte. Bu birliklerdeki Amerikan askerlerinin sayısı da 2000'e yükseltilmiş durumda. Yani Amerikalılar Suriye'de kalıcı gitmeye niyetleri yok. Aksi takdirde ne Kürt güçlerine yarım milyar dolarlık yardım kararı alır Kongre, ne de Suriye'deki asker sayısını 2000'e yükseltir. Durum böyle olunca Türkiye'nin Menbiç'e girmesi, yani Afrin'den sonra Menbiç'e hareket etmesi pek öyle kolay gözükmüyor. Başka bir deyişle, belki Amerikan generali Menbiç'teki Osmanlı tokadı yememiş olabilir ama eğer Türkler Amerikan bayrağının asılı olduğu özel harekat birliklerinin devriye gezdiği Menbiç'e girecek olursa kendileri Osmanlı olmasa bile çok fena bir tokat yerler ve akılları da böyle kolay kolay başlarına gelmez. Çünkü Amerika ile silahlı bir çatışmaya girmek Türkiye açısından son derece sıkıntılı olacaktır. Bu kamp değiştirmek anlamına gelir. Türkiye 1950'li yıllarda, daha doğrusu 2. Dünya Savaşı'nın sona ermesinden sonra Batı İttifakı'na katılmış bulunmaktadır. Sonra NATO'ya üye olmuştur 52'de ve sürekli senelerdir Amerikalılarla, Avrupalılarla birlikte hareket etmiştir. Böyle çıkıp da bunlar Amerikan Osmanlı tokadı yememiş gibi masallarla milleti oyalamanın alemi yok. Hadi diyelim Afrin'i aldı. Alacağı belli de değil çünkü Kürtler bu son iki senedir Menbiç'te hazırlanıyorlar. Afrin'de hazırlanıyorlar, affedersiniz. Afrin'den sonra Menbiç'i de diyelim aldı. Menbiç'i almakla iş bitmiyor ki. Amerikalılar Fırat'ın doğusunda Irak sınırına kadar uzanan bölgede bir Kürt devleti oluşturmak üzereler. Yani Kürt devleti teşekkül ediyor. Bugün Rusya Dışişleri Bakanı Lavrov da söyledi. Amerikalılar Kürt devleti oluşturacak dedi. Yer söylemedi ama Kürt devleti yani Kürt devletinin oluşacağı Lavrov tarafından da teyit edilmiş oldu. Fırat Nehri'nin doğusundan Irak sınırına kadar uzanan bölge Suriye yüzölçümünün, yani Suriye topraklarının %30'u kadar. Enerji kaynaklarının %50'si de bu topraklarda bulunmakta. Ama Amerikalılar için önemli olan oradaki
enerji kaynakları, yani petrol, gaz, doğal gaz değil, siyasi sebeplerdir. Bu sebeplerin başında da Irak gibi Suriye'nin de parçalanması gelmektedir. Her ne kadar Erdoğan, biz Türkiye Cumhurbaşkanı Recep Tayyip Erdoğan, biz Suriye'nin parçalanmasına karşıyız, aldığımız toprakları asıl sahibine iade edeceğiz diyorsa da, asıl sahibi derken kendisi Özgür Suriye ordusunu kastediyor. Aslında böyle bir ordu ortada yok. Bu ordu denilen kuruluş 9 ayrı terör gruplarından teşekkül eden bir çete, eşkıya sürüsü. Şimdi aldığı toprakları, diyelim Afrin'i aldı, sonradan Minbiç'i aldı. Özgür bu toprakları tutup da İdlib'le birlikte Özgür Suriye ordusu denilen çeteye devrederse, Kürt devletinin, Amerikalıların kurmak istediği Kürt devletinin yanında bir de teröristler devleti kurulmuş olacak. Yani Erdoğan'ın bir dediği diğerini tutmuyor. Hem Suriye'nin birlik, beraberlik, toprak bütünlüğünden yana tavır koyuyoruz, biz bölünmesini, parçalanmasını istemiyoruz diyor. Hem de parçalanmayı hızlandırmak için elinden gelen ne varsa yapıyor. Afrin harekatına Amerikalılar gibi İran da karşı. Ama sebepleri farklı. Eğer Amerika Afrin harekatının Kürt devletinin kurulması yolunda engel teşkil edeceğini düşünerek karşı çıkıyorsa, İran'da Afrin harekatının Suriye'nin biraz önce anlatmış olduğum bölünmesini teşvik edeceği kaygısıyla karşı çıkıyor. Bunun için kimse yanılmasın. Yani İranlılar Afrin harekatına karşı çıkarken ne Amerika Birleşik Devletleri'nin ne de Avrupa Birliği'nin görüşlerini destekliyorlar. Onların derdi başka. Onların derdi Suriye'nin bölüp parçalanmasını eldeki bütün imkanlarla engellemek. Gelecek hafta aynı gün ve saatte buluşmak üzere. Kalın sağlıcakla.